Prezident Cənab İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularına Azərbaycanın Milli Qəhrəmanı adının verilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə və döyüş tapşırıqlarını yerinə yetirərkən göstərdiyi igidliyə görə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin adları çəkilən hərbi qulluqçularına Azərbaycanın Milli Qəhrəmanı ad verilib. Həşimov Polad İsrailoğlu, general-mayor ölümündən sonra, Mirzəyev İlqar Anzoroğlu, polkovnik ölümündən sonra, Hüseynov İbad Mövsumoğlu, ehtiyatda olan baş çavuş.